Quba rayonuna yağan qar nəticəsində ən ciddi problem Xınalıq yolunda yaranıb. Belə ki, yolun 35-37-ci kilometrliklərində bir neçə yerdə qar uçqununun baş verməsi avtomobillərin hərəkətini məhdudlaşdırıb. Yolda nəqliyyatın hərəkətinin məhdudlaşması sürücülərin işini çətinləşdirib. Onlar ərazidəki təhlükəni nəzərə alaraq digər sürücülərə mümkün qədər Quba-Xınalıq yolundan istifadə etməməyi tövsiyə edirlər. Yolun bağlanması o cür problem yarattı ki, yəni dayanıb gözləməliyik, qar uçqunu olur, yəni ki, çox təhlükəlidir bu dəqiqə. İstər-istəməz, heç cürə, heç nəyə əlin çatmır da, yəni ki, mütləq şəraitdə həm buzdur, həm qardır, yəni ki, çox çətindir valla. Bu dəqiqə heç mən özüm yəni ki, bu qədər təsəvvür eləməzdim ki, yəni ki, belə çətinlikdə belən kimi, həqiqətən, yəni ki, işləyirlər, yəni təmizləyirlər, oturub gözləməlisən ki, yəni başqa çarə yoxdur. Sürücülər yəni baxsın maşının texniki imkanlarını birinci fikir versinlər, ikinci özlərinin bu praktikasına fikir versinlər, yəni professionallığına fikir versinlər. Belə özlərinə arxa, yəni də ehtiyac olmadan getməsinlər. Ehtiyac olanda getirik də. Ehtiyac olanda getməliyik. Ki maşının 4 təkəri işləsə də yenə də bu hər şey demək deyil. 4 təkər işləyən maşın da sürüşə bilir, 4 təkər işləyən maşın da arxa-arxaya gələ bilir. Yol boyu 20-dən artıq qar uçqununun yaratdığı fəsadların aradan qaldırılması məqsədi ilə əraziyə Quba 5 saylı yol istismarı məhdud məsuliyyətli cəmiyyətinin canlı qüvvəsi və ağır texnikaları cəlb edilib. Görülən tədbirlər nəticəsində yol qardan təmizlənib və avtomobillərin hərəkəti bərpa olunub. Bununla belə ərazidə qarlı hava şəraitinin müşahidə edilməsi səbəbindən yenidən uçqunların baş vermə ehtimalı böyükdür. Gecə saat 9 radələrinə kimi yolun hərəkət sulağı nəqliyyat vasitələri üçün bərpa olunsa da əsuslar olsun ki, ərazidə baş vermiş 20-yə yaxın qar uçqunu nəqliyyatın hərəkətini məhdudlaşdırmışdır. Ancaq buna baxmayaraq Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin Quba 5 saylı yol istismar idarəsinin canlı qüvvəsi və ərazidə olan növbəçi texnika vasitəsilə saat 5 radələrindən səhər 5 radələrindən əraziyə texnikalar cəlb olunmuş və yolun hərəkət sulağı qardan təmizlənərək həm Quba istiqamətinə həm də Xınalıq istiqamətinə nəqliyyatın hərəkəti bərpa olunmuşdur. Yolun dağlıq, Böyük Qafqaz sıra dağlarının sıldırım qayalıq ərazisindən keçdiyi üçün bu ərazidə hər an əl-əxsus 35 və 37-ci kilometrlik ərazilərdə qar uçqunları baş verə bilər. Bilal Sultanov həmçinin qeyd etdi ki, növbətçi texnika və canlı qüvvə 24 saat ərazidə fəaliyyətini davam etdirir. Yolun yenidən bağlanacağı təqdirdə dərhal tədbir görüləcək.